Salam, hər vaxtınız xeyir. Bugün sizə hərbi bilet nədir, onu izah verəcəm. Əvvəlki videoda mən ağ bilet, yəni ilkin hərbi qeyd alınma haqqında sənəd var. Onun barəsində danışmışdım, onu göstərim yenə də sizə. 15 yaşına çatmış kişi cinsli Azərbaycan Respublikası vətəndaşlarına bu vəsqə verilir və onlar artıq 18 yaşına çatdıqda, yəni həqiqi hərbi xidmətə çağırıldıqda onlara hərbi bilet verilir. Yəni əgər namizəd həqiqi hərbi xidmətə çağırılıbsa, ona artıq hərbi bilet veriləcəkdir. Yox, əgər xidmətə yararsızsa, yenə də bu vəsqə verilir və onun üzərinə, yəni qeyd olunur ki, xidmətə yararlıdır, yaxud yararsızdır. Bəzən görürsünüz, namizədlər ali və orta ixtisas təhsil müəssisələrinə qeyd edən zaman bu sənədin hansı hissəsini yükləmək lazım olduğunu bilmirlər. İndi onun üçün diqqət çatdırım ki, hansı səhifələr yüklənməlidir. Yəni ilkin olaraq görürsünüz, burada birinci səhifə yazılır. Yəni burada həm şəkil olan hissəmdə, burada ümumi məlumat da yazılıbdır. Birinci hissəsində namizədin adı, soyadı, atasının adı, doğulduğu yer, hansı komissarlıqdan çağırılıb, o qeyd olunur. Və daha sonra ümumi məlumatlar, onun doğulduğu yer, milliyyəti, təhsili, mülki ixtisası və ailə vəziyyəti qeyd olunur. Digər səhifədə isə onun xidmət keçdiyi yer haqqında və hansı tarixdə çağırılıb, hansı tarixdə təxris olunubdur, o öz əksini tapır. Yəni, siz PDF proqram vasitəsilə bu şəkilləri birləşdirib bir yerdə, yəni həmin sənədləri yüklə bilərsiniz. Siz bunu hər hansı bir PDF proqramı ilə edə bilərsiniz. Yəni, Play Market-dən yükləyib, bunları birləşdirərək bu şəkildə siz yüklə bilərsiniz. Əgər namizəd hərbi xidmətdə olmayıbsa, yəni bu hissəni də əlavə edə bilərsiniz. 20-21-ci səhifədə xüsusi qeydlər var. Yəni, görürsünüz, burada qeyd olunur ki, hansı tarixdə sonuncu dəfə qeydiyyatdan keçib və ona yararsız olduğu yazılmışdır. Yəni, siz əgər yararsız kimi hərbi bilet almışsınızsa, burada xüsusi qeydlər var, onu da oraya əlavə edə bilərsiniz. Yox, əks halda siz xidmət keçmişsinizsə, həmin hissəni yükləyərək qeyddən keçə bilərsiniz. Hər hansı sual ziyaransa, şərt bölməsindən qeyd edə bilərsiniz. Suallar cavablandırılacaq.